Salam, sizinle ben Kontaktom'un eksperti Sevinç'de. Bu videoda yanımda gördüğünüz Alman brendi olan Hofmann NF180 S modelinden danışacağız. Soyuducu geniş həcmi ve funksionallığı ile dikkat çekir. Üzerinde küçük dispenser görebiliriz. Bu yay günlerinde bize sərin içkiler elde etmeye köməklik gösterecek. Dispenseri istifadə etmək üçün sadəcə içəri hissədə yerləşən su konteynerini doldurmağımız kifayət edir. Lakin bir məqamı qeyd edim ki, istifadə zamanı konteynerə sudan kənar içkilər əlavə etmək olmaz. Soyuducunun içəri hissəsində olan rəflərə baxsaq, ağıllı dizayna malik olduğunu görərik. Məsələn, su konteynerinin üst hissəsində olan bu rəf içkilər üçün nəzərdə tutulub. Xüsusi forma içkilərin dayanıqlı qalmasını təmin edir. Adətən qapını açarkən biz bu problemlə qarşılaşırdıq. Ümumiyyətlə, meyvə tərəvəzləri sadə rəflərin üzərində yerləşdirmək düzgün deyil. Çünki hava axını olduğundan tərəvəzlər quruya bilər. Lakin CRISPR rəfi bu qidaların rütubətini qoruyaraq yeni alınmış kimi təzə və təravətli saxlayır. Hətta rütubət dərəcəsini üst hissədən özümüzlə tənzimləyə bilərik. Qeyd edim ki, soyuducu Total No Frost modellərə aiddir. Bu isə o deməkdir ki, içəri divarlarda buz qatı yaranmayacaq və təmizlik zamanı biz çətinlik çəkməyəcəyik. No Frost modellərin üstünlüyü ondan ibarətdir ki, içərisində hava axını olur. Hofmannlarda bu sistem Multi Airflow adlanır. Multi Airflow soyuq havanı içəri hissədə hər tərəfli bərabər paylayaraq hər bir qidaya eyni temperaturu ötürür. Bu, əsasən qapıdakı rəflərdə olan qidaların tez sıradan çıxmasının qarşısını alır. Dondurucu kamerası 3 geniş rəf və 1 buz düzəldicidən ibarətdir. Buz düzəldicinin istifadə qaydası və daşınması çox rahatdır. Suyu tökdükdən bir neçə dəqiqə sonra dəstəyi çeviririk və kub şəkilli buzlar qaba tökülür. Kokteyl hazırlamaq üçün yaxşı bəhanədir. Digər rəflərdə isə müxtəlif növ qidaları yerləşdirmək olar. Məsələn, balıq və toyuq ətini ayrı, dondurma və donmuş meyvələri isə ayrılıqda yerləşdirə bilərik. Əlbəttə ki, qapını uzun müddət açıq qoyduğumuz üçün alarm rejimi aktivləşdi. Gəlin qapını bağlayaq və baxaq Hofmann bizə soyuducuda hansı funksiyaları təqdim edir. Frej düyməsini bəlkə də bir çoxlarınız artıq tanıyırsınız. Bu düymə soyuducu kamerasının temperaturunu seçmək üçündür. Burada biz 2-dən 8-ə qədər dərəcəni təyin edə bilərik. Aşağıda yerləşən freezer düyməsi isə dondurucu kamerası üçün -14-dən -24-ə qədər dərəcə seçmək imkanı verir. Super Cool və Super Freeze rejimləri. Bu rejimlər oxşar funksiyaları yerinə yetirir. Super Cool soyuducu kamerasının temperaturunu tez bir müddətdə 2 dərəcəyə salır. Bu, bizə nə vaxt lazım ola bilər? Məsələn, marketdən aldığımız həftəlik qidanı soyuducuya yerləşdirsək, bu rejimi seçməliyik ki, tez bir müddətdə həm qidaları soyutsun, həm də ki, içərisində yarana biləcək istiliyi aradan qaldırsın. Super Freeze rejimi də eyni funksiyanı dondurucu kamerası üçün icra edir. Bu funksiyalar həmçinin qidaları da tez soyutduğu üçün vitaminlərini, təravətini itirməsinin qarşısını alır və onu uzun müddət təzə saxlayır. Tətilə getdiyimiz zaman isə holder rejimini istifadə edib minimal enerji sərf edərək büdcəmizə də qənaət edə bilərik. Nəzərinizə çatdırım ki, Kontaktom Hofmann'ın rəsmi ekskluziv distributorudur və gördüyünüz bu soyuducuya 3 il zəmanət verir. Ümumilikdə desək, Hofmann soyuducu funksionallığı, dizaynı və 458 litr geniş həcmi ilə böyük ailələr üçün doğru seçim olacaq. Və bununla videomuzun sonuna gəldik. Ümid edirəm, bu video sizin üçün faydalı oldu.